siyasi proseslərin pərdə arxası, cəmiyyəti narahat edən məsələlər, vətəndaş şikayətləri. Bütün bunlar Rövşanə ilə gündəmdə. Salam, xoş gördük. Studiyamızın qonağı, jurnalist və siyasətçi Yeni Musavat Media Qrupunun təşkil və rəhbəri Rauf Arifoğludur. Rauf bəy, xoş gəlmişsiniz. Studiyamızda görməkdən çox şadıq və sağ olun, mən də çox şadam. Xeyirli uğurlu olsun. Gözəl bir TV. Təşəkkür edirəm və ümid edirəm ki, söhbətimiz bugünkü jurnalistika və media barədə daha peşəkarcasına olacaq. Çünki peşəkarları görəndə doğrudan da əlini sıxmaq istəyirik ki, nəhayət ki, peşəkarla söhbətimiz var. Çox sağ olun bu qiymət üçün. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Rauf bəy, yəqin ki, bir xəbər adamının, bir jurnalistin səhər-səhər yuxudan qalxanda düşündüyü məqam, məsələ xəbər olur. Yəni, bugün maraqlı nə xəbər var, nə baş verib, gündəmdə nədir? Xəbəri ilk olaraq hardan və necə alırsınız? Xəbəri birinci onu deyim ki, cihaz olaraq telefondan alıram. Bu özü də bir ayrıca mövzudur. Yəni artıq paralel ekran əsridir. Aha. Yəni artıq o böyük ekranlar, TV-lər, başqa bir cihazlar, kompüterlər belə demodedir. Yəni yanında daşıdığın cihaz, axşam yatmazdan öncə bir ona baxırsan, ki son olaraq nə var və səhər yuxudan oyanan kimi birinci ona baxırsan. Bu bizim üçün, bir menecerlər üçün də bir açardır. O ekrana istiqamətən layihələr qurmaq. Bax, indi necə ki siz qurmuşsunuz, bax bu o paralel ekran, o kiçik ekrana istinadən nə qurmadır? Qaldı. Telefon üzərindən birinci açdığım təbii ki, öz saytlarım, özümüzün informasiya vahidlərimizdir, nələr var, nələr yoxdur. Telegram kanalları, əsas operativ xəbərlər Telegram kanallarında olur. Hansı xəbər daha çox maraqlandırır sizi? Siyasi xəbər, yoxsa, yəni mən istəyirəm bir səmimi insani olaraq maraqlıdır. Gündəmdə olan xəbər. Gündəmdə xəbər. Gündəmdə nə varsa, yox. Çox xəbər məni maraqlandırmır, onunla bağlı əməkdaşlarımız var, işləyirlər, heç oxumursunuz yəni? Yox, niyə? Məsələn, çox belə vaveyla olanda, çox belə hayküylü olanda, hadisə xarakterli olanda ona elə mütəxəssis gözümlə baxıram ki, bu bizə nə qədər IP gətirər. Var ki, hadisə xarakterli şou xəbərlər. Olur Azərbaycanda, niyə? Saç yoldusundan tutmuş başqa məsələlərə qədər hər şey olur. Onların mənə, bilirsiniz, IP dəyəri maraqlıdır. Onun içəriyi yox, bu məsələ buna bu başlığı qoyarsansa, hansı səviyyədə IP gətirə bilər? IP çox önəmlidir. Hazırda bütün barometr, saytların barometri IP ilə ölçülür və bunun yarışı gedir. Və ən müxtəlif sayğaç sistemlərində yarış bununladır. IP nəyə çox gəlir? Həmin dediyimiz o şou xəbərlərə, saç yol. Belə çıxır ki, məzmun uduzur, belə deyək də, daha savadlı, daha bilikli, daha kalitəli oxucuya. Sosial media fenomeni ortaya çıxandan bu tendensiya müşahidə olunmaqdadır. Jurnalistikanın ölməsi deyil bu, Rauf? Yəni, jurnalistika, belə deyək də, bildiyimiz klassik jurnalistika artıq ölüb. Yoxdur. Biz özümüz, hamımız sizlə bir yerdə, biz indi haradayıq? Sosial medianın içərisindəyik. Biz orada deyilik, o klassik jurnalistikada deyilik. Biz heç TV-də də deyilik. Bu TV adlı, bu format, bu layihə YouTube'dur. O da bir sosial media. Görəsəl xəbərçilikdəyik biz. Yəni biz artıq bu zamana, onun gedişatına, sosial media şərtlərinə uyğunlaşaraq öz fəaliyyətimizi yeniləmişik. Kim bunu edə bilib, kim bunu edə bilir, həm informasiya vahidi olaraq, olaraq, həm bir media təmsilçisi olaraq, jurnalist olaraq, yaxud bir qəzetçi olaraq, mən köhnə təriflərlə deyirəm, mövcudluğunu saxlaya bilir, unikallığını saxlaya bilir. O, bu qədər yarışın içərisində, bu qədər kirliliyin içərisində, bu qədər kontent yaratmanın içərisində o özünün xəttini saxlaya bilir. Kimisi yalnız bir bloger kimi telefonu qoyur qabağına, köhnə qəzetçidir, hər şeyi bilir, standartları bilir, yaxşı danışa bilir və onunla geniş bir auditoriya qazana bilir. Bu yeni auditoriyadır, bu əvvəlki auditoriya deyil. Bizim o qəzet auditoriyası, bizim o böyük ekran TV auditoriyası, onlar hələ var nəsil olaraq. Amma xeyli orta yaşdan da yuxarıdır, yaşlanırlar.
yeni auditoriya, TikTok auditoriyası, YouTube auditoriyası, Telegram auditoriyası. Bax bu yeni auditoriyada yenilənmə imkanı əldə eləyir. Məsələn bizdə. Məsələn mən özüm bir klassik qəzetçiyəm. Bəli. O yeni nəsil onu bilməz. Bir səhifəni yığmaq üçün biz alüminium lövhələrdən, qurğuşunlardan istifadə əridirdilər, şriflər yığılırdı. Bu evdən də hündür makinalar var idi. O makinalar vasitəsilə birinci deməli o kağıza verilirdi, yoxlanılırdı. Korrekturalar da sonra zülm idi də bu. Zülm, işgəncə. Bu zülm idi, işgəncə idi. Amma hər kəs bununla məşğul olmadığı üçün, ola bilmədiyi üçün, bu imkanı olmadığı üçün bu bir ayrıcalıq idi. Bu bir önemli bir şey idi. İki platforma var idi. Qəzetçi, çap, şrift, medyası və informasiyası, bir də bildiyimiz klassik TV ekranları hər kəsin evində var idi və bir də o cür informasiya. İndi vəziyyət dəyişib. İndi hər yer informasiya qayıdır. Dəyişdi, sıxışdırdı. Hər yer, hər kəs, yəni məsələn bir də görürsən ki, qarşımıza kimdir rəqibləriniz, Rauf bəy? Qarşımıza elə onu deyirəm. Bax, Qarşımıza bir də elə bir kontent çıxır ki, sən ona məcbur olub baxırsan. Heç tanımırsan bu kimdir. Bu həm çox gözəl bir şeydir. Yəni belə bir vəziyyətdə söz azadlığını kim istəsə boğa bilməz. Dayandıra bilməz. Məsələn, kimsə deyirsə ki, interneti olan filan ölkədə söz azadlığı boğulur, gülməli gəlir. Yəni azadlıqdır, istədiyiniz azadlıq var. Bax, dediyimiz odur. O ifrat azadlıq ifadəsi ilə müəyyən olunan bir səviyyə gəlib çatmışıq. Bunun yaxşı halı var. Birincisi dediyimiz kimi söz azadlığını bu mühitdə boğmaq mümkün deyil. Yəni kimi boğasan, bütün dünyanı boğmaq mümkün deyil. Məsələn, Trump da istəsə, hətta Amerikada sözü boğa bilməz, mümkün deyil. Hansısa bir media quruluşunu yavaşıda bilər, amma sosial media orada qalır axı. İkincisi, bizim kimi bir informasiya resursuna sahib olan menecerlərə gün doğur. Nədir o? Yenilənirsən, sən əvvəllər məsələn 20.000 tirajla qəzet buraxa bilirdinsə, indi bir dənə məzmun yaradırsan, ona 2 milyon baxırlar. Amma qorxulu tərəfləri bundan ibarətdir ki, bu işlə artıq hamı məşğuldur. Hər kəs məşğuldur. Vətəndaş jurnalistikası. Bu vətəndaş jurnalistikası anlayışını da keçib. Vətəndaş jurnalistikası bu vətən və daş sözündən ibarətdir. Yəni vətəni və onun vətəndaşı olan insan müəyyən bir standarta tabe olur da, o vətəni qoruyur. Bəli, vətəndaşın da ondan da keçib. Sərhəddə olur hardasa. Ondan da keçib. Bütün sərhədsiz. Qorxulu tərəfi də elə oldu ki, bundan hər kəs məşğuldur. Sərhədsizlik də qorxulu. Və bu həm də açıq qapıdır. Xarici kəşfiyyatlar, düşmən ölkələr, bizim Azərbaycan dili imkanları ilə özü xüsusilə süni intellekt çıxandan sonra artıq dil çətinliyi yoxdur. Al bunu tərcümə et söhbəti yoxdur. 30 saniyə ən mürəkkəb mətni ən peşəkar şəkildə tərcümə edib platforma üzərindən yaymaq olur. Yəni Azərbaycan dilimizin məkanına oğurluq müdaxilələr var. Yəni hər kəs müdaxilə edə bilər. Hər kəs ictimai rəyi yönləndirə bilər. Gündəm yarada bilər. Bax, son vaxtlar süni neçə dənə gündəm ya boş-boşuna. Nəyə yaradıldı gündəm? Ancaq sosial medianın verdiyi sərhədsiz imkanlarla. Manipulyasiya eləyirlər də. Xəbər manipulyasiyası. Yəni bu imkan var. Əvvəllər o ictimai rəyə, auditoriyaya çıxış üçün nə lazım idi? Rəsmi fəaliyyət göstərən qəzetlərə çıxmaq. Orada yazı yazmaq. Yaxud rəsmi fəaliyyət göstərən TV-lərə çıxmaq, orada açıqlama vermək. Bu ya reklamla mümkün idi, ya da heç mümkün deyil. Amma indi xarici güclər, kəşfiyyatlar sadəcə sosial şəbəkə hesabı yaradaraq o ölkənin dilində kontent yaradaraq o ölkəyə müdaxilə edə bilər. Yaxud da yaranmış vəziyyətdə balansı poza bilir. Bu artıq bizim üçün, yəni peşəkar media üçün, ənənəvi media üçün təhlükədir, ciddi təhlükədir. Vəzifələr ortaya çıxardır ki, biz burada işə keçməliyik. Vəzifələrdən biri də ən birincisi sosial mediaya daha geniş inteqrasiya olunmaq, orada səhifələrimizi gücləndirmək, orada auditoriyanı oraya toplamaq, artıq partiya anlayışı da yoxdur, siyasi partiya. Partiya anlayışı da yoxdur. İnsanlar auditoriya şəklinə alıb. Məmmədin auditoriyası
TV-nin bu filan TV-nin auditoriyası, barometrin auditoriyası, Və TV sağ ol, Müsavatın haqlısınız, auditoriyası. Artıq Partiya partiyalaşma, ənənəsi də yavaş-yavaş partiyalaşma bu silindi. cürdür. Bəli. Elə bir nəsil yaranır ki, o şrifli informasiya əziyyət çəkib onu oxumaq istəmir. Çox istəmir. gözəl bir yazı yaz. Onu paylaş, mümkün deyil. Amma 2 dəqiqəlik kimsə bir video, hətta 2 dəqiqəyə də artıq şey bu, 59 saniyəlik video çəkir, mesajını O zaman qoyur sizin nəslin oraya. nümayəndələri var ki, jurnalistlər qəzeti zorla saxlamaq istəyirlər Rauf bəy. Qalsın qəzet. Zərdabi ənənələri deyək, yəni bu tendensiya, millilik bizdə mütləq o. Sizin də müsahibənizdə var idi ki, yəni bu ənənəvi qəzetçilik bizdə qalmalıdır. Çünki Qəzet biz oxuyan Zərdabi nəsil hələ, bizimkidir. hələ sağdır, hə. varsa onlar üçün də. Yəni qəzet Bu oxuyursunuz ki siz. olmalıdır. Mən oxuyuram. Öz qəzetimizi oxuyuram. Başqa qəzet oxumuram. Mən oxumuram qəzet. Amma özümüzünkündə PDF-dən onun da variantları var, yolları var. Bilirsiniz, Yəni küçükdən qəzet alıb oxuyan nə qədər adam var? Durub. çox azdır. Yəni nə vacib? Yəni o mərhələ bitib. Yəni ev telefonu ilə istifadə etmək kimi bir şeydir. Yəni, Ev telefonu istifadə edən yoxdursa. artıq o da bitib. Yəni bilirsiniz, televiziya Bitmiş bir şeyi zorla televizor saxlayır. ekranlarına biz nə üçün baxırıq? Netflix ya da YouTube-a orada baxmaq Bəli, üçün. daha böyük ekrana YouTube'a. baxmaq üçün. Yaxud Netflixə, filmlərə Eynən, baxmaq üçün. eynən. Hə, düzdür. Ölkə milli əhəmiyyətli məsələlər olanda verilişlərə baxırıq. Rəsmi televiziya, məsələn, Vətən müharibəsi günlərində hər kəs AZ TV-yə Bəli. baxırdı. Hər kəs rəsmi televiziyalara baxırdı. Yəni bu istisna hallardır da. İstisna hallarda bu baxımdan mövcud olmalıdır televiziyalar və daha maraqlı eləmək üçün çalışmalıdır. Biz Azərbaycan mediasını bəzən obyektivliyə görə çox tənqid eləyirlər də. Yəni ki, o qədər də obyektiv deyil, nəinki sosial medianı müqayisə eləsək və bu da inamı yetəri qədər azaldır. Mənə maraqlıdır, yeni müsavatda, xəbər siyasətində, yeni müsavatın xəbər siyasəti nə qədər obyektivliyə və səmimi cavab almasına obyektivliyi qoruya bilirsiniz? Yəni bir siyasətçi qəzetçidən səmimi cavab alma sualı özü biraz qəribədir, amma yenə səmimi cavab verəcəm. Yəni istədiyiniz qədər azadlığınızı və obyektivliyinizi. Bilə-bilə düzünə qəsdlə heç vaxt yalan yazmırıq. Aha. Səhvlərimiz ola bilər, yalan çıxan xəbərlər ola bilər. Bu bizim yalanımız deyil. Bu xəbərin yalanıdır. 36 ildir mən bu sənətdəyim. Bəli. Yəni mənim yaşımın nə qədərini yarısından da çoxudur. Yəni xeyli çoxudur. 23 yaşından bu qəzetlə məşğulam. Və bu qədər ayaqda qalmamızın tək səbəbi doğruları yazmağa çalışmaqdır. Çalışmaq. Ya mümkün deyil ki, yəni mütləq doğrunu bir Allah bilir. Yəni Bəli. sən nə biləsən? Amma hadisədir, onun şərhidir, vətənə münasibətdir, regiondakı proseslərə münasibətdir. Bizim xəttimizin hələ yanlış olduğunu görən olmuyor. Bəziləri deyir ki, filan kəs Rauf Arifoğlu 10 il əvvəl belə demişdin, niyə? Belə mənim keçmişim var da. Mənim bir yaşanmışlığım var. Çox deyirlər onu Rauf bəy. Mənim 30 ilim var, mənim 36 ilim var. Mən ölkədə qəzet müstəqil media qurucularından biriyəm. Yəni ikincisi də yoxdur bu dəqiqə. Bəli. Yəni 89-da yaranan və indiyə qədər qalan ikinci media quruluşu da yoxdur. Və biz çıxışda da demişəm, təbii ki biz Müsavat Partiyasında Azərbaycan Xalq Cəbhəsinə o müxalif cinaha yaxın olmamız səbəbindən dəhşətli fəlakətli səhvlərə yol vermişik. Təkcə Rauf Arifoğlu olaraq yox ki, gedərək gələndə mənim 26 yaşım var idi. Mənim arxasınca yürüdüyüm liderlərin səhvidir. Strateji, həyati, Azərbaycanı risklərə soxan, özlərini də bugünkü rəzil vəziyyətə soxan. Biz bir təhər canımızı qurtardıq, doğrunun yanında dayandıq, düzün yanında dayandıq. Amma təsəvvür edirsiniz, Naxçıvandan təyyarə göndərib gətirdikləri lider onları xilas eləyir. Ondan sonra bizə, hamımıza tapşırıq verilir ki, ona prezident yazmağa, ona xitab etməyə, onu tanımırlar, onun əleyhinə yürüyürlər və gəlin bərabər işləyək bu vəziyyətdən çıxan liderə qarşı deyirlər, biz vəzifəmizi dondurmuşuq. Liderin bu yaxınlarından bir çıxışı yayılıb. Hə, deyir, bu nə dondurmaqdır, deyir, hamısı gəlir mənə ki, vəzifəmizi dondurmuşuq. Yəni, bu situasiya Azərbaycan tarixinin... Yəni, normal bir şeydir də, siyasətçinin mövqeyini dəyişməsi. Azərbaycan tarixinin çox qorxunç bir mərhələsinin situasiyasıdır. Heç də hamının orada doğru düzgün mövqe tuta biləcəyini tələb etmək mümkün deyil. Bir də ki, siyasi pozisiya var. Mən bu xəttəyəm. Düşüncələri dəyişən insan var. Yəni, aydın məsələdir. İlham Əliyevin müharibədə yanında olmamaq mümkün mü? Yox, əlbəttə ki. Bir ali baş komandan kimi
bir döyüşən ordunun rəhbəri kimi. Deyirdim ki, mən 8 il əvvəl demişəm ki, belə oldu. İndi mən onun yanında durmuram, dəstəkləmirəm. Olur mu elə şey? Yox, haqlısınız. Mən hər kəsə haqq verirəm ki, 2020-ci ilin 27 sentyabrına qədər kim İlham Əliyevə bu hökumətə, onun iqtidarına qarşı müxalifətdə idisə, hətta qərəzli idisə, ona müəyyən qədər haqq verirəm. Bu zehniyyətdir, bu maraqdır. Sən düşünmüsən ki, Qarabağ qayıtmayıb, sən düşünmüsən ki, torpaqlar işğaldadır, hökumət heç nə eləyə bilmir. 27 sentyabrdan sonra yaranan yeni Azərbaycanda yenə də bu xətt davam edirsə, bu artıq düşmənçilikdir. İndi hər kəsə münasibət dəyişib, hətta Amerika prezidenti bu deyirsə ki, mən sizinlə fəxr edirəm, siz çox möhtəşəm lidersiniz. Azərbaycanda başqa çatlaq səs çıxırsa, ona fikir verməmək lazım. Ya vətən xainidir, ya da qanmır. İndi biz də o qanmazlardan ya da vətən xainlərindən mi olmalıydıq? 10-12 il əvvəl dediklərimiz də həmin situasiyanın yaratdığı gerçəkliklərdən çıxandır. Yəni ölkədə müxalifət olmamalıdır, olmalıdır. Və bilirsiniz, o adamlar təhlükəlidir ki, bu qədər böyük devrim xarakterli dəyişiklikləri görmədən yenə həmənki qərəzində qalırlar. Məsələn, 20-ci ilin 8 noyabrının səhərisi 9 noyabrda Azərbaycan müxalif liderlərindən biri açıqlama verdi ki, bu yalancı qələbədir. Bu yarım qələbədir. Xankəndi getdi, Ruslar gəldi, Azərbaycanı satdı, Qarabağ almadı. Bu dövlət, bu müxalifət liderlərindən birinin çıxışı idi. Bəli, Kərimdən çıxışı idi. Bəli. Dedi ki, Qarabağı satdılar. Ermənilər onu manşet elədi. O qədər Şuşanın alınmağına cəmaatı sevinməyə qoyma. Cəmaat deyəndə özünün elektoratını. Bu qədər Ağdamın, Zəngilanın, Qubadlının, Laçının bir güllə atmadan Laçın qayıtdı. Kəlbəcər qayıtdı. O qədər hadisə baş verir. Bu dedi ki, yox ya bu qələbə deyil. Ermənilər onu manşet elədi. Qərəz idi də əslində. Bax bu xəyanətdir. Yox, qərəz bilirsiniz, bir konkret bir proses üçün olar da vətən baxımından. Vətənə münasibətdə, onun köklü maraqlarına münasibətdə kim qərəz göstərirsə o xaindir. Media asılılığı məsələsinə toxunacağım. Maliyyə resursları məsələsi. Məsələn, bizim dediyimiz o sosial media konteksti deyək ki, biraz maliyyə falan istəməyən bir şeydir hardasa da. TikTokunu açacaq, ürəyi istəyir danışacaq, nə bilim Instagramda nə istəyir paylaşacaq. Amma internet TV-lərdir, eləcə də televiziyalardır, eləcə də qəzetlərdir bir balaca maliyyə asılılığından asılıdırlar da deyək də. İstər-istəməz. Ümumiyyətlə maliyyə asılılığı məsələsi o medianın azadlığını nə qədər qısıtlayır? Yəni maliyyə olmasa media bir təsisat və institut olaraq yoxdur. Bu bir biznes strukturudur. Bir qazanc, bir çörək sexi kimi, yaxud bir fabrik kimi. Burada da əməkdaşlar var, maaş alırlar, vergi verirlər və s. Maliyyə olmalı. Amma hardan olmalı? Hardan olmalı? Bu önəmlidir. Əgər reklamdan olursa gəlirlər. Bu yoxdur. Reklam yoxdur. Artıq blogerlər reklam bazarını alıblar əlinə. Rauf bəy. Yoxdur. Gəlin. Mən də hərdən cümləni vergi qoyuram hələ. Reklamdan olursa şərti cümlədir. Və yaxud satışdan olursa bu sənin azadlıq çərçivəni genişləndirir. Sən asılı olursan sənə reklam verən şirkətlərdən, qurumlardan biraz onları tənqid edə bilirsən. Məsələn, mən dünyanın bir sıra ölkələrində, bir sıra nəhəng dünya çapında qlobal media vahidlərində olmuşam, praktikada olmuşam, müəyyən proqramlarda olmuşam. Məsələn, KİV rəhbərlərinə, Azərbaycan KİV rəhbərlərinə Washington Postda olanda bir sual verdik onlara, rəhbərliyə. Reklam verənlər sizin azadlığınıza təsir edirmi? Siz onları tənqid edə bilirsinizmi? Bilir, çox qəribə rahat şəkildə dedilər ki, yox, bu bizim korporativ maraqlarımıza zidd olar. Biz həm reklam alaq, həm onları tənqid edirik. Təbii ki, onlar bizə reklam verməzlər. Aydın məsələdir. Bizdə də belə. Eynən, hər yerdə. Yəni, hər yerdə normal bir şeydir. Pulu kim verirsə, musiqinin də o sifariş. Eynən. Bu baxımdan da reklamdan asılı olma, reklamdan qazanma yaxşı bir şeydir. Amma yenə də o korporasiyaların, şirkətlərin çərçivəsi yaranır ki, sən orada artıq tikinti şirkətindən maliyyə alırsansa, reklam alırsansa o şirkətin müəyyən bir şikayətçi dəstəsi olsa sən onu verə bilməyəcəksən. Bizdə də elədir. Reklam bazarı da çox şükür bizdə yoxdur. Çünki reklam haqqında qanunumuz bizim qüsurludur.
yəni reklam verməyə maraqlı deyil heç kim. Çox. O qanunu dəyişdirə bilsə, reklam piroğundan müəyyən bir pay ala bilsə, təbii ki, yaxşı olardı. Reklam sıfırdır demək də olmaz. Yəni müəyyən bir qədər var, amma bizi böyüdəcək. Yəni bir şirkəti saxlayacaq qədər deyil. Saxlayacaq qədər deyil. Ona görə də məsələn bizim Yeni Müsavat qəzetinin yaşamasının tək səbəbi indiyə qədər son neçə ildə deyim də sizə. 13-cü ildən bəri, 12 ildən bu yana ancaq kütləvi informasiya vasitələrində dövlət dəstəyi fondu vasitəsilə. Hər ay biz oradan dotasiya alırıq. Dövlətdən rəsmi dotasiya alırıq. Və onun sayəsində də qəzetin həyatını davam etdiririk. Blogerlər məsələsinə toxunduq. O reklam bazarı əslində doğrudan çox önəmlidir. Yəni mən də bir televizyonçu olaraq illərlə 28 ildir televiziyadayım və təbii ki, bizim də qazancımız, maaşımız daha çox özəl televiziyalarda çalışdığım üçün reklamdan asılıyıq hamımız. Amma bu gün televiziyada sponsor gəlmək istəyən, pul, yəni maliyyə yatırım etmək istəyən söylədiyimiz kimi çox azdır. Blogerlər, yəni primitivləşib. Bloger rahat gedir 2000-ni, 3000-ni, 5000-ni, indi fərqli qiymətlər var da, alır, rahat bir belə deyək də, reelslər çəkir. Bugün həmin o reklamlar reels formatında istəyən qədər. Nə sizdən asılıdır, nə məndən asılıdır, nə hansı bizdən çox qazanır. Bizdən də çox bir bloger, bəli, çox qazanır. Bloger bir media qrupundan, biz məsələn 50-yə yaxın əməkdaş var bizdə. Nə qədər xərc çəkirik? Aya 500-600 min manat maaş alan jurnalist, bloger bir nələr reelsi çəkəcək. İndi 500-600 manat heç kim almır. Yəni, bunu hər dəfə jurnalistləri deyirlər belə. Amma var, vallahi 500-600 manat bizdə heç kim almır. Sizdə almırlar. Mən normal özüm qədəmdə hörmət eləyən. O qədər maaş alan əməkdaşlar var, Rauf bəy. Getsinlər başqa işlər. Hara getsinlər? Nə qədər televiziya var? Hansı sayta getsinlər? Mən inanmıram. Televiziyalar bəli, əlbəttə ki var. Baxın, yəni deyir, siz də özünüz demişsiniz, mənim başqa bir işim yoxdur. Başqa nə ilə? Biz başqa bir şey bacarmırıq. Mən nə edeyim? Gedim həkim olum, stomatoloq olum, ginekoloq olum. Yəni zaten bütün Azərbaycan tanıyır, sevir. Niyə gedib təzədən həkim olasınız? Siz bloger ola bilərsiniz. Götürün siz də bir telefonu və sizdən tirajlı televizyoncu mu var? Hərdən edirəm. Götürün siz də bir blok yaradın. O yəni rəqabətə qoşulun və udun. Hərdən edirik, amma içimizdəki o jurnalistlik, mane olmur, amma içimizdəki o jurnalistlik, efir, nə bilim... Bəlkə biraz tənbəllik. Yox, tənbəllik deyil, əslində biraz o stereotipləri qırmaq məsələsi var. Edirəm, hərdən mən də edirəm, pul qazanmaq üçün. Baxın, bizim indi sizlə söhbət eləyən adam bir köhnə bayaq da dedim, o dəmir-dömür dövrünü görmüş, dəmir dövründən qalma bir qəzetçidir. Amma mən öz media qrupumuz üçün Telegram səhifəsini özüm yaratdım. TikTok'u mən qurdum. YouTube'u düzdür kollektiv qurdu. Biz tamamilə yenilənmişik. Artıq qəzetdən bizdə əsər aramaq qalmır. TikToklaşmaq mərhələsi. Tək TikToklaşma yox, sosiallaşma mərhələsi. TikTok deyəndə artıq dediyimiz odur ki, inteqrasiya olunmasaq və zamanın şərtlərinə uyum sağlamasaq, biz tendensiya bizi ayağın altına alıb aparacaqdır. Bu baxımdan da bu tanınmış simalar var. Çox tirajlı, professional, yaxşı danışan, düzgün danışan, diksiyası normal olan, düzgün olan insanlar da əlinə telefon alıb o yarışa qoşulmalılar. Hərən öz səhifəsi olmalı. Siz peşəkarsınız. Bəli. Yetəri qədər söz deməyə haqqınız var. Nəyi təmizləyək? Elə deyək ki, biz də qoşuluq sizə. Tamam, nəyisə də təmizləməliyik axı. Xoşa gəlməz məqamlar da çoxdur. Biz sanitar deyilik. Biz təmizləməyəcəyik. Biz böyüyəcəyik. Biz böyüyəcəyik. Auditoriyanı biz alacağıq. Məsələn, deyirlər ki, buna bax, Avropadan filan kəs ağzına gələni danışır. 7000 adam var orada onlaynda. Mən bir elmlər doktorunu çıxartmışam, gül kimi söhbət eləyir. 200 adam heç baxmır. Bu düsturu tapmaq lazımdır. Sən elə eləməlisən ki, sən də birinci etapda bir platforma yaratmalısın. Çox populyar olmalıdır. Onların verdiyi açardan. İnsanlarla yemək bişirən food blogerə daha çox baxırlar. Sevinç xanımın o qədər gözəl, belə mən məmnuniyyətlə, ləzzətlə baxıram da onun müsahibələrinə. Baxıram ki, tutan filan qədər izləyir, amma orada yemək bişirir. Bozbaş qaynadır kəndin deyək ki, ucqar bir nöqtəsində və ora 1 milyon baxış var. Fenomen olurlar. Fenomen olurlar. Yəni biz demirəm ki, çörək pişirən mətbəx yaxud başqa bizdə ən yüksək olan. Mən deyirəm ki, bizdə ən axırda olmayaq. Sən xəbəri keyfiyyətli eləyəcəksən ki, iki prinsip var. Keyfiyyətli, düzəldirəm, 3. Keyfiyyətli, operativ və etibarlı. Bax, bu üçüncü var ha, etibar məsələsi. Sən davamlı etibarlı, səhv çıxmayan,
Doğru xəbərlər versən, sənin auditoriyan olacaq. Auditoriya istinad inanacaq. olacaq. Bəli, inanacaqlar. İzləyici inanacaq. Və sənə istinad olunacaq. Sonda bir sual verim, maraqlıdır. Yəni prinsipal adamsınız. Məsələn, bir xəbər və yaxud elə bir deyək də bir material olub ki, susmaq yoxsa bunu dərc etmək lazımdır. Olub belə bir seçiminiz ki? Olub, mənim elə başıma gələn bəlaların ən çoxu susmağınızda yoxsa susmamağınızda? Susmamağımıza. Yəni həbslər yatmışam, bilirsiniz siz. Bəli, 17 ay. Bir dəfə deyil ki. Yəni elə odur. Amma sustuğumuz məqamlar da olur da. Məsələn, mən elə xəbərləri bilmişəm ki. Yəni sərhəddi keçmisiniz, bir sabə demisiniz, tutub basıblar içəri. Bu sizin fikrinizdir. Elə belə də demisiniz. Elə. Amma sərhəddi keçmək qədər də ləzzətli bir şey yox. Jurnalist üçün. Bir jurnalist üçün. Susmaq. Və siyasətçi. Ekskluziv. Məlumat əldə eləyib, onu verə bilməmək qədər böyük işgəncə yoxdur. Dəyər hara qədərdir məsələn? Dəyər mənim üçün çox önəmlidir. Yəni hər yerə qədər. Yəni bu dəyər mənim üçün bir standartdır. Peşədən önəmlidir. Peşədən yəni peşə özü bir dəyərdir. Mənim Rauf Arifoğlu olaraq var olma səbəbim nədir? Mənim peşəm. O nə deməkdir? Mənim birinci dəyərim odur. O yerdə qalanlar var. O kimə görəsə dəyərdir. Mənim məsələn bəzi elə adamlar, elə siyasətçilər tanıyıram ki, elə murdar üzləri var ki, elə murdar sifətləri var ki, qadına münasibətdə, dostla münasibətdə, dürüstlüyə münasibətdə, paraya münasibətdə. Amma şərəfsizcəsinə dəyərlərdən danışırlar. Bəzən başqasının qarşısındakını dəyərlərə riayət etməməkdə suçluyurlar. Amma mən bilirəm bu içi də, mən bilirəm. Mən sadəcə onu deyə bilmirəm. Mən onu sadəcə yazıram. İndi nə zamansa mənim yazılarım üzə çıxanda bu bəziləri jurnalistlər dediyi kimi yer-yerindən oynayacaq, sifətlər açılacaq. Hətta. Bəli. O zaman yazın, biz də bilək, biz də tanıyaq. Biz də gözləyirik sizdən yazılar daha, yəni sərt, maraqlı yazılar hər halda. Sərt yazıya ehtiyac yoxdur, gerçək. Gerçək. Yəni gerçək sərt olur da zaten Rauf bəy, gerçək həmişə acı olur. Kimin üçünsə. Yəni insan özü ilə gerçəkçi olur da, içəridə danışanda. Mənim 19 yaşından yazdığım bir janr var. Gündəliklərim. Nə vaxtsa istəyirsiniz? Gündəliklərim. Bir müəyyən vərəqləri çap eləmişəm, yazmışam. Məsələn, o gündəliklər yəni hər şeydir. Olduqca maraqlı müsahibsiniz. Mən sizə uğurlar arzu edirəm. Sağ olun, təşəkkür edirəm. Mən də sizə uğurlar və bu TV-yə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Cəmiyyətin o sinir uclarına basmada peşəkarlaşıb, doğru yoldadır. Əminəm ki, çox böyük auditoriya və çox böyük tiraj, eyni zamanda da təqdir qazanacaq. Eyni ilə sizə də bunları arzu edirəm. Uğurlar və deyirsiz ki, adı belə saxla. Hər zaman yeni müsavat ilklərdən olub və düşünürəm ki, belə də davam eləyəcəksiniz. Uğurlar. Studiyamızın qonağı jurnalist, siyasətçi Rauf Arifoğlu idi. Rövşən Ağasəf qızı sizinlə idi. Biz sizinlə yenə görüşəcəyik. Salamat qalın.